Son illərdə ətrafda demək olar ki, hər kəsdə zob problemi olduğunu görürsünüz yəqin ki. İnsanlar düşünür ki, bu xəstəlik sürətlə artır. Amma həqiqət biraz daha mürəkkəbdir. Sual budur. Tiroid xəstəlikləri həqiqətənmi artır, yoxsa biz sadəcə daha çox diaqnoz qoymağa başlamışıq? Bu gün sizə həkim kimi bu məsələnin arxasında dayanan real hadisələrdən danışacağam. Tibbdə bir termin var. Overdiaqnozis, yəni həddindən artıq diaqnozun qoyulması. Bu deməkdir ki, biz klinik olaraq problemi yaratmayacaq halları da aşkar edib xəstəlik kimi qəbul edirik. Bunu əsasən digər ixtisas həkimləri tərəfindən daha çox rast gəlinir. Tiroid bunun ən klassik nümunələrindən biridir. Ultrasəs texnologiyasını inkişaf etdikcə biz indi daha çox kiçik, milimetrik ölçüdə olan düyünləri belə görməyə başlayırıq. Amma bu düyünlərin böyük bir hissəsi həyat boyu heç bir simptom, təhlükə yaratmır və pasientə bir narahatlıq vermir. Araşdırmalar göstərir ki, əhalinin böyük hissəsində ultrasəs müayinəsi zamanı tiroid düyünləri aşkar oluna bilər. Amma onların çox az hissəsi klinik əhəmiyyət daşıyır. Problem buradan da başlayır. Düyün aşkar olunur, pasiyentə deyilir ki, sizdə problem var, pasiyent qorxmağa başlayır, əlavə müayinələr başlayır və hətta lazımsız olaraq əməliyyatlara qədər gedə bilir. Çox pasiyenti əməliyyatlardan geri döndürdüyümüz hallarımız da var. Bu artıq xəstəliyin özündən çox diaqnozun yaratdığı bir problem olacaqdır. Beynəlxalq təşkilatlar bu məsələni açıq şəkildə belə qeyd edir. Amerika Tiroid Assosiasiyasının tövsiyələrinə görə bütün aşkar olunan düyünlər aktiv müdaxilə tələb etmir. Xüsusilə kiçik, aşağı riskli düyünlər çox vaxt sadəcə izlənməlidir. Və eyni şəkildə Endocrine Society və digər beynəlxalq təşkilatlar da bildirirlər ki, həddindən artıq skrininq və müdaxilələr əslində pasiyentə faydadan çox zərər verə bilir. Pasiyent daha çox narahat olur və daha çox özünü xəstə hesab edir. İndi başqa bir tərəfə baxaq. Bəli, bəzən real artımlar da var. Məsələn, yod balansındakı dəyişikliklər, hormonal statusda yaranmış dəyişikliklər, autoimmun xəstəliklərin artması, həmçinin xarici risk faktorlarının, ətraf mühit faktorlarının, genetik faktorlarının olması, bunlar da bəzən tiroid xəstəliklərinin artmasına təsir göstərir. Bəs bunu nə zaman fərqləndirək? Ən böyük faktor yenə də diaqnostik imkanların artmasıdır. Yəni, biz xəstəliyi daha çox görürük, amma bu hər zaman onun daha çox olduğunu anlamına gəlmir. Burada ən vacib mesaj budur ki, tiroid düyünün tapılması avtomatik olaraq xəstəlik demək deyil. Aşkarlanan tiroid düyünləri mütləq endokrinoloq konsultasiyasına yönləndirilməlidir və hormonda olan kiçik dəyişikliklər də hər zaman müalicə tələb etmir. Hər ultrasəs nəticəsi klinik qərar demək deyil, hər gördüyünüz hormonal problem də müalicə demək deyil. Və endokrinologiyada əsas prinsip budur. Analiz yox, pasiyent müalicə olunur. Əgər sizdə də tiroid düyünü aşkarlanıbsa və yaxud hormonal olaraq bir problem aşkarlanıbsa, ilk sual bu olmalıdır. Bu diaqnoz klinik olaraq həqiqətən əhəmiyyətlidir, yoxsa sadəcə aşkar olunmuş bir tapıntıdır? Çünki overdiaqnozis yalnız tibbi problem deyil. Bu da həmçinin pasiyentə olunmuş psixoloji bir yükdür və əlavə xərclərin, bəzən tamamilə lazımsız müdaxilələrin olmasına gətirib çıxardır. Bu nöqtədə real və vacib olan odur ki, həkimin yanaşması düzgün olmalıdır. Ona görə də aşkarlanan hər bir tapıntı yalnız və yalnız endokrinoloq tərəfindən qiymətləndirilməlidir və ehtiyac olduğu təqdirdə müdaxilə olunmalı və yaxud sadəcə klinik skrining müayinələrə cəlb olunmalıdır. Özünüzdən müğayət olun. Əgər sizdə də tiroid düyünü aşkarlanıbsa, panik etməyin. Risk dəyərləndirilməsi üçün endokrinoloqlara müraciət edin və bu videonun daha çox insana çatması üçün paylaşmağı və bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın.